باب وجوب صلاة الجماعة. وقال الحسن: إن منعته أمه عن الإشاء في الجماعة شفقة لم يطئها. وبرد إمام بخاري رحمه الله جماعة أصنان ناشر وبرد صورة بالأسرية الحسنة o da deyir ki, əgər anam işə namazına gəlməyi qoymursa səni məkkədə cəmaqda və yəni sevdiyinə görə, yəni qaranlıq olduğuna görə, təhlükəli olduğuna görə istəmir ki, gecə vaxtı çıxasan, ona tabi olma. Hətta belə məsələ var. Anam. Və burada rəhiməhullah, ümumiyyətlə, İslam, əgər əmirlərinə fikir versən, cəmaat məsələlərinə çox mühüm yer verir. Məsələn, cəmaat namazının yəni fikir verir, hadislər necə deyir? Peyğəmbər sallallahu əleyhi və səlləm, məsələn, Əbu Hüreyrə radiyallahu anhın rivayətində deyir ki, əmd olsun ona ki, mənim nəfsim onun əlindədir. O Peyğəmbər sallallahu əleyhi və səlləm çox vaxt belə and içərdi. Belə and içərdi. Allah subhanahu ta'ala Allah'a belə and içərdir ki, and olsun ona ki, onun nəfsi, mənim nəfsim onun əlindədir. Allah subhanahu ta'ala əlində birinci ispatdır ki, Allah subhanahu ta'ala var, özün layiq olan, oxşat mürşəti ilə və ikinci də düz şeydə də and içmək olar. Hədis göstərir. Və həmçinin Buxari, ümumiyyətlə bu məsələdə rəd var, onlar ki, bəzi çünki alimlər bəyənmirlər and içməyi, çox and içməyi, amma and içmək olar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm and içərdi, laf düz şey üçün də. Bilirdi ki, hamı düzdür, olar ki, and içirdi. Və çox vaxt da belə and içərdi. Və deyir ki, sallallahu aleyhi və aleyhi və səlləm, deyir, o adamlar ki, azan sözü gəlir, cəmaat namazını eşitirlər və gəlmirlər. İstəyərdim, laf, əgər ixtiyarım olsaydı, odun yığardım onların evlərinə və yandırardım. Odun yığardım evlərin ətrafını və evlərini yandırardım onların. Ki, onlar ki, cəmaat namazına gəlmirlər. Əlindir. Bu onu göstərir ki, cəmaat namazı necə fikir verdi. Və həmçinin rəhiməhullah Buxari burada yenə başqa barda deyir və fadlı salat-ı cəman və burada Abdullah ibn Umar rivayətini gətirir. Deyir ki, bəs salat-ı cəmaati atafdülü salat-ı fadri bi 27 dərəcə. Cəmaat namazı tək namazdan 27 dərəcəldir. Və başqa bir vaxtı gəlib ki, 25 dəfə tək qılmaqdan. Və həmçinin hədis göstərir, cəmaat namazı fəzilətin və tək qılmaqdan savabı daha çoxdur hər şeydə. Həm də cəmaat namazında iblis də, şeytan da yaxın vəsvəsəsi az olur. Çünki iki nəfərin namazı cəmaat namazı. İki nəfər artıq cəmaatdır, cəmaat namazı qılmaq. İki nəfərin namazı bir nəfərin namazının əfsəldir. Və üç namazın, üç nəfərin namazı, iki nəfərin namazından əfsəldir. Və belə. Və nə qədər adam çox oldu cəmaat namazına, o da əfsəldir. Aydındır. Və sonra həmçinin başqa rivayətdə də deyir ki, Rəsul sallallahu əleyhi və səlləm kim evindən dəstəmaz alsa, gözəl dəstəmaz, sonra məscidə gəlsə və qəsdi o olsa ki, ancaq məscidə gəlir namaz üçün, o niyyətlə hər bir addımına, sağ addımına, Allah subhanətə ilə səvabını artırar və sol addımına da xətasını bağışlayar. Və bu onu göstərir ki, və sənə tutarmır əcr vermək, səvab vermək və əgər deyir, namazı qılar cəmaatlə, hətta deyir, o namaz qılan yerdən çıxanacaq, mələfiyyən olsun dua eləyər. Və o, cəmaat namazın fəzilətini var. Hətta deyir, çıxanacaq buradan mələklər dua eləyir sasına. Allahın bağışlı onu,
Allah'ın rəhmələri əsai. Xeyr. Yəni, hətta Peyğəmbər əsasının mələklərinə duasını deyir. Deyir ki, Allahümə səllə aleyh, Allahümə rəhmhu və ta belə deyər, ta məsiddən çıxacaq. Və məsiddən çıxın, olursa namazı gözlənəcə, hələ dua davam edir. Dua deyənin məsiddən çıxanda. Və bu, onu göstərir ki, ümumiyyətlə, cəmanət namazının fəzilətini. Və sonra rəhimullah burada deyir, bax, fadlı salatıl fəcri fil cəmaat. Şübh namazının, fəcr namazının cəmaatın qumağın fəzilətidir. Allah ki, inşallah qalsın gələn dəstəmizə Allah bilir.